Real TV-nin Türkiye bürosu efirdədir. Bugün İstanbul'da İslam Əməkdaşlıq Təşkilatı İqtisadi Əməkdaşlıq ve İqtisadi ve Ticari Əməkdaşlıq Konferansı keçirilir. 38-cisi baş tutur bugün bu konferansın ve Azərbaycan da burada təmsil olunur. Azərbaycanın İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov burada ülkemizi təmsil edir. Az önce konferans açılışı baş tutdu ve açılış nitqi ile Türkiye Prezidenti Recep Tayyip Erdoğan çıxış etdi. İslam ülkelerinin, Müslüman ülkelerinin problemlerini bir sadaladı Türkiye Prezidenti. Bildirdi ki, hazırda İslam ülkeleri həm terrorla mübarizə aparır, həm ikili standartlara karşı mübarizə aparır, İslamofobiyaya karşı mübarizə aparır ve xüsusilə qeyd elədi ki, Müslüman kadınlar hazırda dünyanın bir çox ölkələrində ayrı seçkiliyə məruz qalırlar, təcrid edilmiş vəziyyətdə yaşayırlar. Bunun da qarşısının alınması üçün İslam ölkələri həmrəy olmalıdır. Həmçinin hazırda dünyada baş verən gərginlik ilə bağlı Türkiyə Prezidenti fikirlərini bildirdi. Bildirdi ki, hazırki krizi İslam ölkələri bir fürsətə çevirməlidir. Onun timsalında qeyd elədi ki, Prezident Erdoğan bizim hazırda davam edən Rusiya-Ukrayna müharibəsində sülhə verəcəyimiz töhfə taxıl dəhlizi kimi digər nümunələr var. Hansı ki, bu kriz ərəfəsində Türkiyə öz üzərinə düşən məsuliyyəti yerinə getirdi. Taxıl dəhlizi vasitəsilə hazırda da taxıl yoxsul ölkələrə göndərilməkdədir və bu razılaşmanın əldə olunması üçün də Türkiyənin çox büyük səyləri var. Bu, danılmaz bir faktdır. Bugünkü konferans 29-una qədər davam edəcək. Burada təkcə ümumi İslam ölkələri problemleri değil, hem de geleceğe doğru İslam ülkelerinin birlik şeklinde, bir şekilde hansı problemleri çözebilir, nece hel yolları aktarabilir, bu mövzular da müzakirə olunacak. Bundan əlavə həm iqtisadi, həm mədəni, digər əlaqələrin daha da möhkəmləndirilməsi üçün müzakirələr, ikili və toplu şəkildə görüşlər həyata keçiriləcək. Konferansla bağlı ətraflı məlumatları təbii ki, sizə çatdırmağa çalışacağıq. Xəbərə olan tələbatınızı çalışın, real ödəyin.